Salam hörmətli izləyicilərimiz, bu günlər sizə Xırdalanda müsaitlikli 3 kvadrat olan əla təmirli 2 otağa düzəlmə mənzil təqdim eləməyə gəlmişik. Mənzilimiz Kupçalıdır və proyektdə yəni ki, evin proyektini nəzərə almasaq, yer baxımından da əla bir yerdə yerləşir. Köhnə bazar və təzə bazarın yaxınlığında kəşfməsində yerləşir. Bir də yeraltı parkingi var binanın və yerüstü uşaqlar üçün oynamağa yeri də var. Giriş qapısını görürsünüz. Giriş qapısının həmən girəndə sağda hamam otağı var. Hamam otağını sizə göstərirəm. Müsaitlikli 3 kvadratdır. Qiymət 91.500 manat təyin olunub. Kupçu əldədir. İstənilən notariusda və yaxud asan xidmətdə alqı-satqımızı eləyə bilərik. Buradan balkona keçid var. Binada qaz, su, işıq var. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir mənzilimiz. Qonaq otağını göstərdim. Qonaq otağından sizə balkona mətbəxə keçidi göstərəcəm. Kafel hissə istif oldu. Qranit hissə gördüyünüz hamısı istif oldu, hörmətli izləyicilərimiz. Buradan da balkona keçid var. Buyurub gəlib baxa bilərsiniz. Qəşəng bir mənzil axtarışındasınızsa bu mənzili qaçırmayın. Bugünə bu qədər, sağ olun.